Nə baş verdi sənə? Mənim istəyirəm, evladımı günahsız yerə gəlməyin. Məhkəmə prosesində nə baş verdi? Məhkəmə prosesində bizdə günahları yoxdur. Subut alınmadı, suçsuzlar var. Heç bir əsas tapılmadı. Yenə 4 il 6 ay mənim oğluma iş verdilər. Heç bir əsassız. Nə tapdın, nə göstərdin? Əsas göstərdin. Nə göstərdin? Anne, balobalan əlindən getir. İlham Əliyev, erməni köpək oğlu. Bizim uşaqlara niyə bu boyda iş verdin? Sən zəlim qalasam. Gedin nə biləcəksən? Ermənin Türkistanının toxunu yiyən İlham Əliyev sənin qanına bələ. Təhqir keçmir, təhqir eləmir, canlı yayımdır. Təhqir eləmir. Eləyəcəm onu təhqir, onu qanına bələlsin. O istəsəydi bizim uşaqları bura. O günahsız balalar nə qədər yalvardı. Deyəcək sizdən, ay hakim, vicdanlı hərəkət elə. Aş, bırax bizi gedə onların ürəklərini qırdınız, qəlblərini. Allah sizin cəzanızı versin. Siz gedən uşaqları qoruyun, məni nəyə qoruyun? Evladın əlindən alsalar gözəlsən, vay bala, evladın əlindən alsalar gözəlsən mi? Mənim nəyimi qoruyun bu boyda polislər? O günahsız yerə tutulan uşaqları qorusun.